Sizin Türkiye Azerbaycan dostluğu qardaşlığı. Mən sevdim Türkiye və ümid varam ki, bundan sonra da mütəmadi olaraq Türkiye səfərlər edəcəyəm. Çox gözəl oldu. O barədə sonra da çıxarım. Yəni ki, bizim ümumiyyətlə biz yaddan çıxartmayaq. Qərb dünyası, Hristiyan dünyası daha doğrusu deyərdim. Bizlərə başqa gözlə baxırlar. İndinin özündə də müsəlmanlara qarşı sərt müharibəsi gedir. Bunu niyə gizlədirik? Niyə deyil? Bunu biz Çanakkale döyüşündə də görə bilərik. Düzdür. Türkiyə Birinci Dünya müharibəsində Avstriya, Macaristan və Almaniya ilə müttəfiq müharibə edildi. Ancaq Çanakkale döyüşündə, Çanakkale boğazında, daha doğrusu Bosfor boğazı deyilir, elmi dildə, Türkiye tək qalmışdı. O bir cəhədən böyük bir kəni, güclü böyük bir kəniyanın ordusu yanmışdı, donanması yanmışdı, Fransızların donanması yanmışdı, ordusu yanmışdı. Anzaqlar, yəni ki, Avstriya, Avstraliya və Yeni Zelandiyadan gəlmiş. Biz bilirik ki, o dövrdə böyük bir kəniyanın Avstraliyada, Yeni Zeylandiyada, Hindistan yarımadası, bunlar hamısı Böyük Britaniyanın müstəmləkəsi hər yerdən qoşun hissələri çəkərək Çanakkale-ni almaq, yəni Bosfor boğazından keçərək İstanbulu fəth eləmək, almaq və yəni qədim Bizans imperiyasının keçmiş paytaxtı olan İstanbulu təzədən Hristiyanlara qaytarmaq. Oradan türkləri qovmaq, təzədən orada, bax bu elə Səlim müharibəsinin davamı kimi mən baxıram buna. Ancaq, baxın görək, bütün bu güclü qüvvələrə, o vaxt artıq imperiya sökmək üzrə idi, zəifləmişdi Türkiyə. Ancaq buna baxmayaraq, Türk əskəri necə bir qəhrəmanlıqla Çanakkale döyüşündə necə bir zəfər çalaraq bütün bu güclü qüvvələri, bu silahda daha qabaqda getmiş, daha inkişaf eləmiş ölkələrin əskərlərini buraxmadı İstanbula. Mən deyərdim ki, Türk əskəri həmişə güclü olub, ancaq Çanakkale döyüşü onun bir daha necə bir vətənə məhəbbətini, Türk xalqının necə bir vətənə sevgisini və